Qaxda keçirilən müzakirələrdə məşğulluğun təmin olunması sahəsində müvafiq məlumat və hesabatların məşğulluq xidmət orqanlarına təqdim edilməsi, ərazi məşğulluq proqramının icrası, iş axtaran və işsiz vətəndaşların sosial müdafiəsi istiqamətində həyata keçirilən məşğulluq tədbiri diqqət mərkəzində olub. İnsanların məşğulluğunun təmin edilməsi, onlar üçün kvota tətbiq edilməsi qaydaları və digər məsələlər ətrafında müzakirələr aparılıb. Əsasən də sosial müdafiəyə ehtiyacı olan insanların məşğulluğunun təmin edilməsi istiqamətində atılmış addımlar barədə məlumat verilib. Tədbir çox yüksək səviyyədə keçdi və çox maraqlı keçdi və bu sahədə söz yox ki, bizim işimiz düzdür, kvotanın yerinə yetirilməsində 100% icra olunmasa da, yəni bu sahədə bizim işimiz pis getmir. Qeyd olunub ki, ötən dövr ərzində sosial tərəfdaşlarla qurulan işbirliyinin nəticəsi olaraq məşğulluq mərkəzinə müraciət edən 5061 vətəndaşdan 4352 nəfər işlə təmin olunub. 40 nəfər peşə hazırlığı kurslarına cəlb edilib. Təkcə ötən il 51 nəfər işlə təmin olunub. Məqsədyönlü tədbirlərin nəticəsi olaraq rayonda işsizliyin səviyyəsi 1%-ə düşüb. Pərvanə Mustafayeva, Mübariz Məmmədov, Elçin Abdullayev, Qax.